Həqiqətən də Suriyadakı Rusiya hərbi bazalarından Türkiyənin nəzarətində olan Cerablus və Əlbaba çox ciddi raket hücumları edib. Ballistik raketlər atıblar. Deməli, oradakı neft bazasını yandırıblar, oradakı müxalif güclərə ağır zərbələr vurublar. Artıq bu birindən bir informasiyadır. Haranı vurublar? Türkiyənin rəsmi hümayəsində olan əraziləri vurublar. Yaxşı haldadı ki, birbaşa Türkiyənin əskər və zabitləri zərər görməyib, amma görər də bilərdilər. Yəni bu hücum əmrini verən qüvvə onu da mümkün sayib ki, həmin ərazilərdə Türkiyə hərbiçiləri də ola bilərdi. Çünki Türkiyə hərbiçilərinin nəzarətində olardı həmin ərazilər. Sizinlə tamamilə razıyam. Mən də hesab elirəm ki, bu əlbəttə ki, Türkiyəyə qarşı edilmiş bir jestdir. Türkiyənin Cənubi Qafqazda, xüsusilə də Qarabağ münaqişəsi zamanı ortaya qoyduğu iradəyə qarşı olan bir tavırdır. Və təkcə bu deyil amma. Məsələn burasındır ki, Türkiyə axır zamanlar, biz bu barədə danışmışıq əvvəllər, ənənəvi müttəfiqlərinə doğru qayıtmaq istəyir. Avropa Birliyi ilə problemlərini həll etmək istəyir. Yenidən Türkiyənin prezidenti Avropa Birliyinə üzrülük əsas hədəfimizdir elan elədi. Bayden hökuməti ilə də münasibətləri yoluna qoymaq istəyirlər və müzakirə olunan məsələlərdən biri də Rusiyadan 2.5 milyard dollara alınmış S-400 havadan müdafiə sistemlərinin deaktiv edilməsi, onların gizlədilməsi, onların real fəaliyyətdən uzaqlaşdırılması və bu yolla amerikan sanksiyalarından yayınmaq məsələsidir. Yəni Türkiyə burada maddi baxımdan müəyyən mənada zərərə düşür şta 0.5 milyard dollar verdiyi silah sisteminin aktiv istifadəsini saxlayır bir başqa zamana. Amma əvəzində əgər bu alınsa bu danışıqlar Amerikadan daha müasir silahlar ala bilər. Yenidən F-35 proqramına qayıdır. Patriot raket sistemlərini deməli ala bilər, hava hücumundan müdafiə sistemlərini ala bilər. Və bu açıq gedir bu danışıqlar. Türkiyə rəsmiləri bu barədə açıqlamalar verirlər. Türkiyənin Müdafiə naziri Hülüsü Akar bu günlərdə elan elədi ki, əgər nəzəri cəhətdən NATO-Rusiya qarşıdurması olsa, mən bu barədə ətraflı danışmışam. NATO-nun həmin o çevik hərəkət qüvvələrinə komandanlığı Türkiyə eləyir. Yəni belə bir qarşıdurma olacağı təqdirdə üz-üzə gələcək əsas qüvvətlər Türkiyə və Rusiya ola bilər və zətən Qarabağda az qala gəlmişlər üz-üzə. Kırımla bağlı Türkiyə çox ciddi mövqe qoyur ortalığa. Ukrayna ilə çox ciddi yaxınlıq eləyir. Azərbaycanı gücləndirir, Azərbaycan ordusunun qurulmasında, silahlanmasında yaxından iştirak eləyir. Zaten bizim Qarabağdakı qələbələrimizdə çox böyük əməkləri var, rolları var. Amma Rusiya bunu həzm eləmir. Ona görə də özünü güclü bildiyi yerdə Türkiyəyə zərbə vurdu. Həssində aydın məsələdir ki, Türkiyənin himayəsində olan həmin o müxalif küçlərin vurulması Türkiyənin prestijinə zərbə Yəni oradakı müxalif güclərə, elə Liviyadakı müxalif güclərə, müəyyən məna, hətta Azərbaycanla da verilən mesaj bundan ibarətdir ki, Türkiyənin zəmanətini biz o qədər də etibarlı saymırıq. Biz istəsək vurarıq. Bax bunun mesajıdır. Bu çox ciddi bir məsələdir və Türkiyə də bunu başa düşür əlbəttə. O da cavablar haqlı da düşünür. Amma təkcə bu da deyil. Mən Rusiya mətbuatında artıq rast gəlmişəm ki, çox açıq şəkildə təhlil eləyirlər, eşidirlər ki, birdən narahatlar ki, Türkiyədə buna fikir verən olmaz. Bu Türkiyənin Qarabağda, Kırımda, Liviyada hər yerdə Rusiyanın qarşısına çıxmağına verilmiş cavabdır. Bu onun cəzasıdır. Bunu açıq şəkildə yazırlar. Bunu biləsiz. Yəni bu bizim şərhimiz deyil. Rusiyanın özünün ictimai-siyasi xadimləri Jurnalistlər bu mesajı çatdırırlar ki, biz boş yerə vurmamışıq. Cerablussa ki, həmin o müxalif qüvvələrin mərkəzini, hansılar ki Türkiyənin himayəsində idi, Əlbabda həmin qaydada. Onu boş yerə vurmamışıq. Bu Türkiyə edilən bir jestdir. Həm də bilirsiniz burada Rusiya neçə müddətdir ki, türk sihalarının, pilotsuz uçan aparatlarının kompleksini yaşayırdı. O Rusiya silahlarına böyük zərbə vurmuşdu. Neçə S-300 müdafiə sistemlərini vurmuşdu bayraqdarlar. Başqa hava hücumundan müdafiə sistemlərini vurmuşdular. Liviyada da e, bir hava hücumundan müdafiə sistemini ələ keçirdilər. Və e, Türkiyə ilə işbirliyində olan Liviya hökumət qüvvələri ələ keçirdilər, amma gətirildi Türkiyəyə araşdırmaqdan, öyrənməkdən ötürürəm. Bunun pərtçiliyini də yaşayır. Bu tərəfdən də işə gətirdi ki, Paşinyan da bilərəkdən, bilmədən bir zərbə vurub İskəndər Raşetlərini antireklam elədi. İndi Russiya həm də ehtiyac duyur hərbi gücünü nümayiş etdirməyə. Üstün olduğu müstəviyə keçir. Fikir verin, uzaq bazalardan, deməli, götürüb bir neçə yüz kilometrdən raketlərlə dəqiq vurmaq istədikləri yeri vurabiliblər. Rusiyanın belə raketləri çox deyil, amma var. Və onu nümayiş etdirdilər. Burada təkcə yəni siyasi jest değildi, həm də Rusiya silahını heçə saymayın bir mesajı vardı. Rusiya silahını aşara bilməyə mesajı vardı. Biz bir neçə 100 kilometrdən hansı hədəfləri dəqiq vura bilərik. Amma bir daha vuruluram ki, bu Rusiyanın silahlı qüvvələrinin arsenalında olan əsas silahlar belə silahlar deyil. Bu az sayda istehsal olunmuş müasir raket sistemləridir. Amma əsas Sovetdən qalma silahlar doğrudan da köhnəlib. Artıq bunu Yeri Gəlməşən Azadlıq qəzeti yaymışdı məlumatları. Bilmirəm hardan çəkilib, bəlkə də Sputnik-dən çəkilib. Sibirdə neçə min köhnə tankın qəbristanlığı tapılıb. Onlar yəni istifadəyə yararlı olmayan Sovetdən qalma tanklardır. Onları yığıblar o böyük ərazilərdə. Onu da eləyə bilməyiblər ki, çolmasa metanol olma verib o dəmirdən istifadə etəsinlər. Orda çox qiymətli metallardan istifadə olunur. Minlərlə tank Sibirin ərazisində yığılıb qalır orada tank qəbristanlığında. Yəni Rusiya silahlarının köhnəlməsi, dəqiq olmaması ilə bağlı fikirlər doğrudur və bunu da qazmaq istəyir Rusiya həmin bu hücumla. Ona görə də əlbəttə ki, burada hamımız üçün çıxan nəticələr var. Heç şübhəsiz ki, məs Qara Qafqazda, Cənubi Qafqazda Rusiya Türkiyə qarşı durmasının ekosudur, əks-sədasıdır bu gün Suriyada baş verən. Çünki orada Rusiya özünü daha güclü bilir. Nəyə görə ki özünü güclü bilir? Rusiya Suriyada. Birincisi ona görə ki, rəsmi hökumət onu dəvət elib Türkiyənin belə bir mandatı yoxdur. Formal da olsa hər halda Əsəd bu gün oranın dövlət başçısıdır. İkincisi ona görə ki Rusiya orada gedib 2 neçə ilin ərzində hərbi baza yaradıb və havaya nəzarət eləyir. Havaya nəzarət eləyir. Mən elə gəlir ki, bizim qardaş Türkiyə dövlət rəhbərliyinin bu baş verənlərdən çıxaracağı ən mühüm nəticələrdən biri bu olacaq ki, Məs Rusiyadan hava hücumundan müdafiə sistemi olaraq qurmaq lazımdır. S-400lərnə nə edəcək Rusiyanın raketlərinə? O sistemin daxil olunmasında Rusiyanın iştiraki var, tələb olunur. Ona görə də Məs Rusiyadan gəlir bu təhlükə. NATO üzvləri ona raket atası deyil. Amma Rusiya atdı. Faktiki bu gün onun himayəsində olanı atdı. Sabahları necə ki 1 il bundan qabaq zaten birbaşa Türkiyə ordusunun idlibdə vurmuşdular təyyarələrini. Çünki havadakı üstünlüklərindən istifadə edirlər. İki üstün nü var. Rusiyanın silahlı qüvvələrinin Türk silahlı qüvvələri qarşısında hələ də havada xüsusən Suriya havasında özlərini üstün bilirlər və Türkiyənin hava hücumundan müdafiə sistemi hələ formalaşmır. Müasir sistemlər yoxdur. Ona görə də Türkiyə yəqin ki bu baş verəndən düzgün nəticə çıxardaraq öz NATO müttəfiqləri ilə münasibətləri yolunda qoyacaq. Hesab elirəm ki, Amerika Birləşmiş Ştatları da bu məsələdə Türkiyənin həssasiyyətlərini anlayışla qəbul etməlidir. Abış regiondakı bu önəmli müttəfiqini itirməməlidir. Eyni zamanda onun həssasiyyətini qəbul edib Suriyada YPG ilə bağlı Türkiyənin istəklərini nəzərə almalıdır. Türkiyə isə qayıtmalıdır güclü olduğu müstəviyə yenidən NATO ilə birlikdə hərəkət et etməlidir, F-35 proqramına qayıtmalıdır, Patriot raket sistemlərini, hava hücumundan müdafiə sistemlərini almalıdır və ondan sonra əlbəttə ki, Türkiyənin əlində F-35-lər və Patriotlar olsa, belə hərəkətləri eləməyə heç kim ona cəsarət eləməz. Bizim üçün çıxan nəticə. Əvvəla burdan demək istəyirəm ki, o savaş günlərində bir para müəmmalı adamlar peydal olmuşdular. Çox ciddi kampaniya aparırdılar. Özlərini öldürürdülər ki, Türkiyə ilə Rusiya birgə hərəkət eləyir. Başa sala bilmirdiniz ki, Rusiya ilə Türkiyə ənənəvi və çox sərt bir-birlərinə yarışan tərəflərdir. Rəqiblidirlər ular. Sadəcə dünya diplomatiyasının belə qaydaları var. Həm bir-biri ilə diplomatik çərçivədə müəyyən oyunlar oynamaq məcburiyyətindədir. Və Türkiyədə özünün müttəfiqləri ilə bağlı bəzi problemləri olduğu üçün Rusiya ilə hər halda mümkün də işbirliyi içində olur. Rusiyada eyni dərəcədə Türkiyə ilə, amma onlar bir deyillər. Bax, birincisi bunu başa düşmək lazımdır. Çünki hələ Rusiya ordusunun 10 noyabr gecəsi Qarabağa gəlişinə də o cür haqq qazandırırdı hökmətin yandaşları ki, bir yerdə gəlirlər. Yadınızdadır, biz necə aldadırdılar? Səhərci gün sabah saat 6-da Türk ordusu gəlir. Birisi gün saat 3-də Türk ordusu gəlir. Nə oldu? Axırın Bizi deməli başımızı aldatdılar. Neçə aydan sonra 60 nəfər müşahidəçi gəldi. Amma Rusiya orada 10 min nəfər üçün baza yaradıb. Hələlik rəsmi deyirlər 2000 nəfərik, amma 10 min nəfər üçün infrastruktur yaradıb. Xeyr olsun. Və bizi Türkiyə ilə Rusiya bircə hərəkət eləyir. Narahat olmayın. Bircə gələcəklər, bircə hərəkət eləyirlər. Türkiyə ilə Rusiya birdi. Yalan təbliğatı ilə aldatmaq istəydilər. İndi gördünüz bir deyillər aralarında çox ciddi rəqabət var. Və ona görə də Azərbaycan hakimiyyətində bilməlidir ki belə alınmayacaq. Bir tərəfdən Türkiyə ilə hərbi birliyi inkişaf elətdiririk, bu çox yaxşı halda. Bu yaxşı haldır. Məsələn, İlham Əliyevin biz ıı, Türkiyə ordusunun kiçik modelini yaratmaq istəyirik mövqeyini təqdir elədim. Hərçənd ki biz onu 93-cü ildə başlamışıq, məlum çevriliş qabağını aldı. Amma eyni yox, 27 ildən sonra həmin mövqeyə qayıdırlarsa Burası doğrudur. Amma necə olacaq axı? Bir tərəfdən bu iki bir-birlə sərt rəqabət aparan tərəflərin birinin ordu sisteminə keçəcəksən, amma o birisinin yenə silahlarını alacaqsan, əskərini zabitini vətəninə buraxacaqsan, evin içində onlara baza yaradacaqsan, siyasi baxımdan hər fürsətdə onlara reverans eləyəcəksən, onların silahlarını təbliğ eləyəcəksən. Nə vaxta qədər belə davam eləyəcək yəqin. Buna görə də hesab elirəm ki, Azərbaycan hakimiyyəti də bilməlidir ki, Bu tərəflər hansıların ki maraqları Azərbaycanda toq quşur və hansılar ki bizim üçün eyni deyil, onların arasında da bir seçim eləmək lazım gələcək və Azərbaycan yetərincə güclü olmalıdı, həll edici məqamda öz iradəsini ortaya qoymağı bacarmalıdı.